Hər zaman Kanal 13 kollektivi olarak ordumuzun qələbə xəbərlərini və əskərlərimizin maraqlı videolarını sizlərə təqdim etmişik. Bu dəfə isə qalib ordumuzun qalib əskərləri qələbə mahnısını ifa etdikləri görüntülərini qürurla sizlərə təqdim edirik. Hey! Şahdağ ətəyində qartal yuvası! Şahdağ ətəyində qartal yuvası! Əllər məktəbidir, birinci tabur! Əllər məktəbidir, birinci tabur! Dövüşte hamdan ederiz. Ne geri çekilir ne de dileriz. Ne geri çekilir ne de dileriz. Karabaş şahsesi.